Sual verirlər ki, ticarətdən qazandığım bir məbləği ümrə üçün niyyət etmişdim. Lakin sonradan onu yenidən işə yatırdım və həmin qazancı itirdim. İndi ticarətimi bərpa etməyə çalışıram. Bu halda o niyyət etdiyim məbləği kənarda saxlamalıyam, yoxsa ondan istifadə etməyimdə problem yoxdur? Cavab budur ki, ümumiyyətlə insanın hansısa bir xeyir əməli niyyət etməsi, yəni qəlbindən keçirməsi, həmin əməli ona vacib etmir. Yəni nə qədər ki, o nəzir etməyib və ya and içməyib, qəlbindən keçirdiyi niyyət hansısa bir xeyir əmələ, həmin əməli ona vacib etmir. Ona görə də bu niyyət etdiyi əməli sonradan imtina etsə və yaxud dəyişsə, buna görə ona günah yazmır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, kim bir xeyir əməli niyyət edərsə və sonra onu etməzsə, uca Allah ona, yəni buna görə savab yazar ona. Və ona görə də niyyət etdiyin bu məbləği əlbəttə istifadə də edə bilərsən başqa məqsədlər üçün, həmçinin də buna görə sənə savab yazılır.